Salam kızlar, kanalıma hoş gelmişsiniz. Hava çok küləklidir. Az öncə elə yeni biraz günəş var indi. Az öncə çok bərbad idi. Ona görə də pəncərələri bağlamışam. Buraları görə biraz yüngül var, silmişəm. Amma elə belə də yəni. Deməli indi burada sifarişlərim var. Onları açırdım. Dedim elə vlogu da başladım. Elə sizinlə də bərabər açım. Burada mən buraları toparlamışam. Deməli 3 gündür bizdə yenə su yox idi. Su səhər-səhər damcı-damcı gəlibdi. Mən də su ilə yığmışam. Boşatdığım bacokları doldurmuşam. Hamamı yumuşam. Qablarım var idi, onu yumuşam. Mən bunları elədikcə su lap gücləndi, paltarlarımı yudum. İndi axırıncı paltar da içində bitib. Çölə asmıram. Çox tozlu həyat. Ona görə buna baxayım. Kabildə gəl bir işıq bura. Kimin kabili? Yuxarı. Tok falan olmaz görəm. Ay, attım. Hə, kabel sıxıb oradan. Evi toparlamışam, eləmişəm. Paltarları da belə ataplinaların üstündə biraz atmışam. Axırıncını da indi atacam. Neysə qızlar, burada da bir dənə almam. Deməli, bugünləm sifarişlərimi göstərmək istədim. Həmişə mən deyirəm, yəni, ola bilər ki, qızlar düşünər ki, mən özüm eləmirəm. Yəni, mən özüm də sifariş verirəm. Yəni, pis olsa sifariş vermərəm. Belə, indi mən sizdən bunu açılışını eləyim. Hə qızlar, indi videonun telefonu tripoda qoyub danışmaq fikrinə düşdüm. Çünki niyə? Ona görə ki, əlimdə çəkdim biraz, gördüm, yox, çəkilmir, alınmır, məhsulları göstərəmirəm. Bunu axşam açmışam, amma yerləşdirməmişəm də. İndi həm də bugün, çünki çox gec gəldi, demirəm, mən bilirsiniz də, mən yoldaşımın iş yerini, siz də, yəni kim istəsə, evə kuryer gəlməyini istəmirsinizsə, mən yoldaşımın iş yerinin ünvanını yazmışam, ora promoya gətirirlər. O da işdən birdən gec çıxır, birdən tez çıxır, yəni o da gec gələndə gec gətirir, qalır ya da yadından çıxır, bu dəfə qalmadı, gətirdi. Nəysə, mən də gecə biraz tez bir dən baxdım, bir də bunu qaça-qaça getdi, içini boşaltdı, qoydu, bunu içində yoxdur. İçini boşaltdı, qoydum hamama ki, onu tez istifadə eləsin, bu bitmişdi bizdə. Mən düşünürdüm, burada üç növ var əslində, mən düşünürdüm ki, o birilərdə yoxluyum. Bu dəfə elə oldu ki, mən aldığım məhsullar üstündə bunlar, bu hədiyə oldu, bu hədiyə oldu, bir də... Bu hədiyə oldu, BB krem yoğun kapadıcı. Düşünürdüm ki, bugün kömür kimi olanı falan var, onu düşünürdüm. Dediyim ki, onları hamısını yoxlamaq istəyirəm, amma elə oldu ki, bu hədiyə oldu. Ona görə də mən də başqasını almadım da, başqa şey aldım. Bu da hədiyə oldu, bu da hədiyə oldu. Bu belə, bunu yoxlamışam. Deməm, onu mənim bacım almışdı. Evdə, kənddə gəlinimiz də yoxlamışdı. Özünü öldürdü ki, indi videomu da izləyirsə, görür, bilir də yəni. Mənə dedi ki, bəs ondan istəyirəm, ondan istəyirəm, o da qoşulub mənim komandamdadır. Bundan orada istifadə edib, deyir, bir damca üzümə vurdum, deyir, o qədər gözəldir daha, deyir, bunu mütləq, indi yenə 25 manata, deyir, tanalini almışam, 25 manata endirimlə hələ almışam tanalini. Deyir, üzümə vururam, nə üzümdə bir qapadıcılıq yoxdur, üzüm yapış-yapışdı, deyir, bu nə gözəldir, yəni bir damca, deyir, vurdum ki, üzümə bütün üzümü bağladı, deyir. Elə bil ki, deyir, salonda full, da yəni, makyaj olmuşam, deyir, o effekti verir. Mən də çox səbirsizliklə bunu gözləyirdim. Axşam da suyumuz yox idi. Gətirdim siz əlimin burasında yoxladım. Buralarda bir yerdə yoxlayım indi. Qoxusu da bilsiniz, Hindistan cevizinin, sırf Hindistan cevizinin qoxusu gəlir. Normalda tananilərdən başqa bir iyi gəlir axı. Mənim o ürəyimi bulandırır. Ona görə tanan istifadə eləmirəm. Və bunu bir də axşam qolumda yoxladım bir damcı. Yapışqan effekti yoxdur. Dəri tonuna tamamən uyur. Rəngi də belədir. Bu yoğun kapadıcılarda bir rəng var. Bunun bir də başqaları var. Bu yoğun kapadıcı bir rəngdir. Dəriyə uyğunlaşır. Baxın, qədər gözəl. İndi bu dərim tonuna uyğunlaşacaq. Çox qəşək görünür, parıldadır, belə interesli bir şeydir da, yəni. Mən çox bəyənim. Belə nəmli bir effekti var, belə əlimlə də belə yumuşaq gəlir adama. Belə qəşəkdir da, yəni çox mən bəyəndim. Dərimin də tonuna birazdan sonra birazcə uyğunlaşdı. Mən bunu birinci səfər yoxlayacağım. Bu arada qızlar, bir şey deyim, belə yadıma düşmüşkən. Siz əgər kimsə qeydiyyatdan keçmək istəyirsə, linkə girsin, qeydiyyatını eləyək. Sadəcə, yəni şəxsiyyət vəsqəsi lazımdır. Giririk biz onu, bir də ki, e-mail. Sonra parolunu falan verir, sonra siz istəyəndə parolunu dəyişirsiniz. Yox, qeydiyyat olmaq istəmirsiniz, amma bunları da yoxlamaq istəyirsiniz. Bilirəm, katalogda bahadır da, yəni sizin yanınızda kimsə belə Home-dan ya da başqa firmalardan satış edirsə, katalog qiymətidir.
qiymətinə satır, öz qiymətinə satmır. Amma mən yəni satış eləmirəm, satış eləməyəcəm də. Sadəcə olaraq əgər istəsəz, mən öz qiymətinin, yəni ataram linkini kim istəyirsə o adama, öz qiymətində orada görəcəksiniz. Katalog qiymətində görəsiz, öz qiymətində görəsiz də. Yəni 30% endirimli olur. Öz qiymətini ataram, yəni kim hansı məhsulları istəyirsə seçər. Ondan sonra da ünvanını mənə deyər, mən ünvanını oraya yazaram, birbaşa gedər onun ünvanına çatdırırlar. Yəni bir yoxlayar da, yəni əgər fikrində varsa ki, məsəl üçün mən küləyin səsi var qızlar, ona görə eşidilmir. Yəni fikrinizdə varsa ki, məsəl üçün qeyd olunmu, olmayınmı, birdən məhsullar yaxşı olar olmaz. Birincisi qeyd olsaz belə, bəyənməsəz çıxmaq problem deyil. Heç bir şey itirmirsiniz də, yenə deyirəm, özünüzü sınaya bilərsiniz. Yəni, yoxsa və yaxud da ki, elə qeyd olmaq sadəcə məhsullar üçün baxmaq istəyirsiniz, yoxlamaq istəyirsinizsə, mənim dediyim o variantla da mən sizə kömək edə bilərəm. 1 litr suyun içində bunu 2 ya da 3 belə damcı töksən adından məlum. O suyla qabları da yumaq olar. Pol siləndə pol suyunun içinə damcıldadırsan pəncərələr, mebellər, bu parlaq sətlər hamısını təmizlədir və yəni parıldadır və pəncərədə, güzgüdə, şüşədə heç bir iz saxlamır. Ümumiyyətlə bizim məhsulları işlədənlər bilir ki, çox necə deyim, paroşoklamır, çox köpüklənmir. Çünki təbii olduğu üçün də, yəni adicə bunu istifadədə mənim yoldaşım deyir ki, bu nədir, heç köpüklənmir, bu nədir almışsan? Bir iki istifadədən sonra dedim, biraz istifadə elək görək necədir. İstifadə edən sonra bunun bağımlısı oldu da, yəni. Deyir, dişləri falan, hələ bu siqaret ləkəsini aparan deyir, siqaret ləkəsini necə aparıbsa, dəhşət da, yəni. Hə, mənim sevimliyim, bunu çoxdandır gözləyirdim. Bunu gedib almışam o adi obrələrdən da. 2-3 dəfə vurursam havadır da onun içindəki boş şeydir. Bir də ki belə necə deyim, o belə interesini effekti var da, yəni belə un kimi eləyir. Bəziləri ləkə saxlayır, hərəsi bir cür. Bunu həm ayaqlara, qol altına, tərlədiyiniz bölgələrə istifadə eləmiyorlar. Yəni bu tərin qoxusunu bastırmır. Sadəcə olaraq, yəni qoxunu həqiqətən bunu istifadə edirsən, sonra bunu 1-2 dəfə istifadə elə, sonra 1-2 gün istifadə eləmə. Görəsən ki, o 1-2 gün ərzində sənin dəyişiklik var. Bir də ki, qol altını da qaralmış bölgələrdə ağartma effekti var. Və mənim ən sevimliyim. Ən sevimlim. Bu mən bunu ucu bitirdi. Bunu dedim alım, stokluyum. Sonra başqalarını yoxlayaram da. Yəni ilk aldığım buydu. Bunu yəni işlədirsənsə də balzama ehtiyacı yoxdur. Saçım ilə gözəl parıldadır. Bir də bunu birinci dəfə yoxlayacağam. Bunu sizə göstərim. Axşam baxdım belə. Ox, nə gözəl adam Silviyə. 8 iyi gəlir, 8 iyi. Və indi əlimi vururam deyən. Yenə bu tanını vurun. Nə qar güzəl. Tanalini çıxartdı, baxın. Tanalini gözü çıxartdı. Hə, indi görək bu necə effekt verəcək. Hələ ki, əlimdə belə qalsın, görüm allergiya falan eləməz. Birinci səfər yoxlayıram da. Skraplarda, belə şeylərdə allergiya olur-olmur deyə yoxlamaq lazımdır hər şeydə. Düzdür, bunlar təbii tərkiblidir. Ancaq yenə də mən yoxlayım, sizə də gözünüzün qabağında olsun. Mən, ümumiyyətlə, nəsə olsa bilin ki, mənə olacaq. Çünki mənim dərim dəhşət həssasdır. Yəni, sonra da burada belə bir hədiyə kuponu gəlir. Burada, bəlkə Bakıda olanlarınız bilər, Nice Akademidən burada şey var, endirimlər var. Lazer epilyasiyası 19 manat, karbon peeling, saç plazma, belə bir şeylər var da, yəni endirimlə bundan gedib eləyə bilərsiniz. Başqa da keçsin, burada mənim məhsullarım var. Qızlar, bunlar mənim sifarişlərimdir. Əzizlərim, zanlarım, ciyərlərim. Bunlar mənim sifarişlərimdir. Buraları gözəl qoxu bürüyüb. Çox gözəl. Almaya bax da oradan. Onu götürməyin dərdindən. Sabahdan burada durub götürmürəm, indi götürəsi oldum. Bu arada baxın, qoluma da yaxınlaşdırım. Yəni, heç bir qızartı, həssasiyyət, nəsə bir şey yoxdur da, yəni. Baxın qızlar, özünüz gözünüzlə görsünüz də, yəni az öncə vurduğumda heç bir qızartımız artı bir şey yoxdur. Bir də mənim dərim çox quru olduğu üçün, elə indi görün bunun nəmləndirici effekti də olmalıdır, yağlıdır da, yəni tək yağlıdır, hiss etsən ki yağlıdır. İndi görün onun yeri necə qalacaq,
onu da yoxlayacağım, sizə deyəcəm. Ha, bir də mənim Instagram adresimə də yaza bilərsiniz. Bəli, bəli, barış vermək istəyirsinizsə, heç yadıma düşmür. Mənim Instagram adresim var, nəhayət ki açdım, amma hələ ki blog səhifəsi deyil. İnşallah blog səhifəmi də açaram. Qızlar, dəstəyinizi gözləyirəm bu arada. Instagram səhifəmdə like eləyin, like eləyin, yox, takip edin da, yani buraya yazacağım, orada girin, Instagram'da linkini de aşağı yerleştireceğim, ama bilirim ki keçid eləyə bilməyənlər de olur. Instagram'da girin H-O 3 dənə M ilə Home Mira. Kanalımın adı La Mira'dır, orada da Home Mira'dır, ama 3 dənə M var. H-O-M-M-M-İ-R-A balaca hərflərlə yazasınız, görəcəksiniz. Qarşınıza çıxan ilk səhifəm mənim səhifəmdir. Özümün paylaşımlarımdır. Belə qızlar, inşallah bir gün olar ki vlog səhifəmin də kanalını Instagramını açaram. Hələ ki yoldaşım buna icazə verdi, sağ olsun. Özü təklif elədi ki aç. Mən də qaça-qaça canla başla açdım. Belə qızlar. Gedim mən əlimi yuyum. Ürəyim sıxılır ki bunun axırı nə olacaq da, yəni. Yuyum. Bax görürsüz tanalini, oy, tanalini çıxardıb da, yəni bunlar görürsüz tanalinin rəngini alıbdı. Normalda ağdır. Görüm bu dən yuyum gəlir. Deyirəm. Görəsən tonal niyə görə bu qədər yumuşaq? İndi siz bunun yumşaqlığını buradan bilə bilmərsiniz. Görən tonal niyə görə bu qədər yumşaq oldu? Yoxsa yəni elə-belə yumşaqdır. Necə yumşaqdır qolum? Görən bu yumşaqlığı nə qədər qalacaq? Yağlıdır da, yağlı. Quru dərilərə desəm möhtəşəmdir. İndi bunu yoxlayacağam ümumiyyətlə bütün daha, yəni görüm necə olacaq. Biri biraz yoxlayım, həftədə bir dəfə falan eləməlisən də. Ondan sonra sizə deyəcəm. Nəysə qızlar, yoxlamaq istəyirsinizsə Home Life şirkəti səhifəmə yaza bilərsiniz. Oradan əlaqə yaradarıq. Belə qızlar, artıq gecə düşübdür qızlar. Saat neçədir ki? Aha, 8-in yarısıdır, havaya bax. Yəni yayda 8-in yarısında necə olurdu da? Artıq yəni qış. Buna baxın da, necə gözəl görünür. Biraz istədim ki şəhərdə, axı bilirsiniz mən çəkə bilmirəm. Şəhərdə, orada, burada. Şəhərdə biraz çəkiliş eləyim, elə yoxlamaq istəyirəm də, yavaş-yavaş öyrənim deyə. O hissələr də var ki, onu da bu videonun altında, bu hissəsindən sonra yerləşdirəcəm. Siz də qiymət verin, çəkə bilirəm ya yox. Yavaş-yavaş öyrənəcəm. Çünki deyirəm də utanıram. Bir də ki, təliflər falan olduğu üçün. Nəysə, bir də şəhərdə, şəhər gəzintim, biraz qəsəbə gəzinti falan filan var. Nəysə, bu videonun arxasına onu yerləşdirəcəm. Siz baxın, qiymət verin, şəhərlərdə görüşərik qızlar. Hələlik növbəti vloglarda görüşmək üzrə. Sudan çəkir. Bəlkə yemək qabları var. Deyəsən ki, yemək qabı işlətmir. Amma qiymətlər belə 6 manat 99 qəpik. Nə üçündür? Çoxunun nə işə yaradığını bilmirəm, inanın ki. Belə mışığı da ümid edirəm təlif verməz.
17 18 manat. Şey arıyor. Bulak kuşak sürdü. 13 manat. 13 manat. Neçe? Hani kıymet? Ha 23 manat falan. Dedi ne şey? Şimdi bu ne şeydi? Buna bak. Bu adam başını ağrıtmaz görün. Başına takanda. Bu bunlar geçeydi bak ama bunlar ha bu geçeydi lan. 35 manattı baba. Yani bunlar bahadı. Bunlar 50 manattı. Bunlar 35 manattı. 23 manat. 35 35. Biz 6. mertebedeyiz. Nefis geldi 6'ya çıktık. Akşam olup gün düşüp tükürdüm. Deniz ne güzel dalgalı. Bizim kasaba. Güzel serin hava var. Aa bu nedir buraya yapıştırdılar? Bu nedir? Bir sefer görürüm. Kocayım bir daha bakım görürüm ne var orada. Bak, bakmazsam ölürüm deyem. Ölürüm part diye. Ne yazık buyururum. Dikkatin için teşekkür ederim. Zaten hazırlıklar ne geçecek diye ama ben lazım mamam demiş. Mamam görse beni olmaya lazımdı.